Salam, Real İnterviu efirdədir. Dekabr ayının 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yəni yaşat fondunun yaradılması ilə bağlı müvafiq fərman imzaladı və həmin fərmanla da fondun himayəçilik şurası formalaşdırıldı. Və artıq dünən, elə dekabr ayının 8-də fondun himayəçilik şurasının ilk iclası keçirilib. Biz hazırda Türkiyəyə bağlanmışıq və bizimlə bağlantıda Azərbaycan Respublikasının xalq artisti, eləcə də əlbəttə ki, Yaşat Fondunun himayəçilik şurasının üzvlərindən biri rejissor Cahangir Novruzovdur. Cahangir, mənim hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, əzizim. Hər vaxtınız xeyir olsun. Cahangir müəllim, gəlin əvvəlcə bu fondun yaradılması ilə bağlı sizin bir ziyalı olaraq hər şeydən öncə fikrinizi öyrənək. Çünki biz post-konflikt dövrünə qədəm qoyuruq və 44 gün ərzində Azərbaycan doğrudan da böyük bir qələbə qazandı. Amma bu qələbədə əlbəttə ki, şəhidlərimizin, qazilərimizin böyük, yəni danılmaz bu xidmətləri var. Bu, onların zəfəridir. Və post-konflikt dövründə belə bir fondun yaradılmasının gəlin əhəmiyyətindən danışaq. Bizim cəmiyyətimiz üçün. Və nəzərə alaq ki, bizdə bu cür fondların təcrübəsi artıq var. İnsanlar yardım eləyib, bir-birinə əl tutub. Doğru deyirsiniz. Birincisi, millətimizin, devlətimizin, özəlliklə möhtərəm prezidentimizin, mən bu adın yanında mütləq Ali Başkomandan sözünü demək, borcundayım, çünkü doğrudan da müharibə ərzində sözün əsl mənasında Ali Başkomandanımız olan İlham Əliyevə belə bir mənə göstərilən etimada görə çox minnətdaram. Bu mənim vətənimin, mənim devletimin, mənim hakimiyyətimin, mənim millətimin məni unutmadığını və mənim zehni, aklı, imkanlarımdan istifadə etməsi mənə böyük şərəf verir. İkincisi, belə bir şey söyləmək istəyirəm sizə. 44 günlük müharibə mən çox yaxından izləyirəm medianı. Bütün dünya hərbi ekspertləri tərəfindən, bütün hərbi okullarda dərsi keçiləcək bir müharibə etmişdir Azərbaycan və qələbə qazanmışdır. Dünyada 21-ci əsrin müharibəsinin ən parlaq örnəyini, ən haqlı örnəyini göstərə biləcək bir açıq ağlıqla, üzü ağlıqla mühtəşəm bir qələbəni bizə yaşatmışdır. Bizim millətimiz, bizim Ali Başkomandanımız. Və təbii ki, şəhidlərimiz və yaralılarımız, hamısı bizim evlatlarımızdır. Ümumiyyətlə, Azərbaycan ordusu, Azərbaycan millətinin evlatlarıdır. Bu milləti qoruyan rəşadətli insanlardan toplanmış, cəsarətli, qorxmaz insanlardan toplanmış, videolardan da görünür. Ya mən, inanın, gözlərim dolana qədər mən o uşaqlara baxdım və ona görə yox ki, yaralılar. Yox, yox, ona görə yox. Müharibəyə gedən yaralanar, ölər, şəhid olar. Amma o müharibəyə üzü gülər, cuş elə bir uşaq oyunu oynar kimi, zarafat eləyər kimi, o rəşadət, o cəsarətlə döyüşə getməklərinə bayıldım. Dünyada elə bir şey görmədim mən. Bu qədər şeyə baxırız. Ona görə də bu saat o uşaqların, o rəşadətli oğlunun şəhid vermiş ailələrinə, rəşadətli ordumuzun yaralılarına, heç olmasa mənim uzaqdan da olsa, bir az yardımım deyəcəksə, mən özüm xoşbəxt edəcəyəm, hiss etmiş edəcəyəm. Ne için? Çünki 40 günün içərisində mən özümü o savaş meydanında olmasını çox istəyirdim. Yəni, orada olmasını istəyirdim. Həm yaş məsələsi, həm bilirsiniz, ayağımda olan əməliyyatda səbəbi ilə
İnanın ki orada olmamanın büyük bir şeyini, acısını yaşadım. Ama çok şükür indi o ailelere biraz da hizmet olsun eləmiş duram siz. Bak. İkincisini çok önemli bir şey qeyd etmek istedim. Bu saat bizim şehitlerimiz, yaralılarımız hələ hüquqi olarak bir status almadı. Ama ona rağmen dünənki toplantı bizim hörmətli prezidentimizin iradəsini bizə ilətdilər ki, bu bir iki ay çəkə bilər onlar, yasal olarak status alması. Ama ona rağmen müraciətlər olursa onları gözləmədən bu ailələrə, bu insanlara, bu yaralılara başardıqca xidmət etmək imkanı tapan kimi imkan, daha doğrusu yaradılması lazım. İmkan tapılması değil. İmkan yaradılması lazımdır. Bu bizi doğru sevindir. Yani quru qanun yolu ilə gedərək status al da sonra sənə demək edir, yox. İndi bu dəqiqə onların o cəsarətli savaşının içərisində göstərdikləri şəhadətlə elə bir qanun qabulanır. Cangir müəllim, dünən, yəni qeyd etdik ki, fondun Himayəçilik Şurasının ilk iclası keçirilib və siz də orada onlayn olaraq, onlayn formatda iştirak etdiniz. Yəni, Cahangir Novruzovun üzərində bu fondun bir üzv, bu fondun Himayəçilik Şurasının üzvü kimi ilk iclasdan sonra hansı məsələlər sizin üzərinizə şəxsən qoyuldu və hansı məsələlərin həllində siz bir fond şuranın üzvü olaraq iştirak edəcəksiniz? Yəni, o məsələlərdən istərdik biraz danışaq. Təbii ki, dünkü iclasımızda, toplantımızda vəzifələr bölgüsü deyilən belə bir şey yoxdur. Ümumiyyətlə, fondun fəaliyyəti haqqında bizə genel bir bilgi verildi. Amma ona rəğmən fondun üzvləri mən daxil olmaqla bir çox fikirlər səsləndirdilər. Daha doğrusu, bu fonda üzv olacağımın bilmədən, heç xəbərim olmadan bir Azərbaycanlı kimi, bir sənət adamı kimi mən də öz sənətimdən istifadə edərək necə yararlı ola bilirim deyə düşüncəsi içərisində çox şükür ki, Azərbaycan diasporasının içərisində bizim bütün dünyaya yayılmış və yaşayan Azərbaycanlı ziyalılarımız, Azərbaycanlı iş adamlarımız bir-birimizlə bir qisim belə münasibətdəyik. Və Amerikadan gələn xəbərlər var idi. Mənə aradılar, İradə xanım mənə aradı, ondan sonra Cəmilə xanım mənə aradı, Houstondan, New York'dan falan bir sürü arkadaşlar məni aradılar. Və ondan sonra Almanya'dan olan arkadaşlarımız, Türkiye'de olan bizim həmvətənlərimiz belə bir konsert, online konsert edərək bir marafon hazırlamaq düşüncəsi içərisində olduqdan sonra, daha doğrusu marafonun olması toplantıda, Zoom toplantısında ortaya çıxdı. Bu marafonun yaratılması fikri ortaya qoyuldu, hamımız bəyəndik. Çünki Amerika'da saat başqadır, Avropada saat başqadır, Türkiye'de başqadır, Azərbaycanda başqadır. Ona göre de 12 saatte bir marafon düşüncəsini gerçekleştirmeye fikirləşdik. Mən dünən iclasda bunu söylədim və bu marafon içərisində Amerika'da yaşayan, Avropada yaşayan Azərbaycanlılar və yaxud onların iş adamları, dostları bizim şəhidlərimizin ailələrinə kömək məqsədi ilə, yaralılarımıza kömək məqsədi ilə yatırımlar yapmaq, yardım paraları vermək barəsində düşünmüşdük. Yani üst-üst niyetimiz, necə deyərlər, niyetin hara, mənzilin de ora deyərlər. Eyni şeyi düşünmüşdük bu saat. Ağlın yolu birdir. Hamımız vətənimizi istəyənik. Hamımız bizim o şəhid ailələri için ürəyimiz yanır. Burada Azərbaycanın prezidentinin bu qərar verməsi bizim o yangımızın üstünə su tökdü. Və mən şəxsən xoşbaxtam ki, burada bir, yani konkret bir iş görəcəyəm mən.
İndi Allah koysa fondda eğer vazife bölgesi aparılırsa üstüme düşen ne dese alnımın ağıyla, bacarığımla hamısını icra etmeye hazırım. Bu anlamda yani buna söz olabilmez. Ondan başka dün birdenbire bedahten içimden gelen bir şey var idi. Qarabağda tabii ki Şuşada özellikle Azerbaycan'ın medeniyet merkezi hesap olunan medeniyet pınarı, bulağı hesap olunan. Çünkü böyle bir senet insanları o Şuşadan çıkmıştır. Bu, özellikle musiki taraftan. Orada tabii ki abatlık işleri görülecek, inşaat olunacak. Tabii ki orada tiyatrolar, galeriyalar olacak. Ve dünen sabah karar çıkandan sonra Türkiye'de benim çok yakın dostum Teymur Rızaev, Azerbaycan emekler ressamı Teymur Rızaev. Ben görüştüm. Onun da benim bir isteğim üzerine Şuşada açılacak, açılabilecek veyahut mütləq ki olması gereken resim galeriyası için haricde yaşayan Azerbaycanların, Türk ressamlarının tanıdığımız bir çox ünlü sənət eserleri büyük kıymet kəsb edən, dəyər kəsb edən insanların en azından bir eserini, çünkü burada yüzlerce insan yaşayır, tanıdığımız yüzlerce insan var, hərəsinin bir eserini Qarabağ fonduna hediye ederek isterse satılır, isterse de Şuşa için, galeriye için toplanır diye böyle bir kampanyanın yaratılmasını düşündük ve dünen de bunu orada söyledim. Onun dışında ondan başka ne söyleyeceklerse, gücüm neye yetirse, burada uzaqdan olduğuma göre ne eləyirlerse onu eləməyə hazıram ve eləyəcəyim de. Benim borcum. Cahangir müəllim, siz aslında indi vereceğim suallara kismen de olsa cevap verdiniz, ama ben meseleni bir qədər də daha geniş miqyasda koymak istəyirəm. Yani Yaşat Fondu Cahangir Novruzova göre dünya Azerbaycanlılarını birleştiren ali missiya kimi. Yani söhbət təkcə əlbəttə bizim ölkəmizin daxilindən getmir. Bizim soydaşlarımız, eləcə də siz dünyada yaşayan çoxlu sayda Azerbaycanlılar var və bu fond əslində onların da bir növ məhz birləşdirə bilən, həm bu insanları da birləşdirə bilən bir ali missiyadır. Bax, istərdim bunu bir babaca daha da aydınlaşdıraq. Bilirsiniz, bir şey söyleyeyim sizə. Bu fond bizim devletimizin, bizim prezidentimizin iradesiyle, düşüncesiyle, sizin söylediğiniz məqsede xidmət eləmək için yaranmıştır. Ümumiyyətlə, bu 44 günlük müharibə zamanı məni sevindirən bilirsiniz nədir? Baxdığım videolar, həm savaşan əskərlərimiz, həm şehitlərimizin, həm o medyada iştirak edən Azərbaycanlıların heç biri hardan olduğunu yazmıyorlar. Heç biri haralısan haralıyam diye demediler. Vahid bir yumruk kimi bir Azerbaycan ortaya çıktı. Bu Azerbaycan'ın birleşmesidir. Bu müharibə ve Ali Başkomandanımızın müdrik verdiği kararlar Azerbaycan halkının üreyindən tikanlar çıkarttı. Ve hamımız bir hakimiyetin, bir devletin, bir liderin başında kenetlendik. Ve verilen hamımız, daha doğrusu bütün Azerbaycan halkı bir əsker oldu. Herimiz bir insan əsker oldu ve koskoca 10 milyonluk bir orduya çevrildi. Kişileriyle, hanımlarıyla birlikte. Yalan değil ki, Ali Başkomandanımızın söylediği söz vardı. Biz əsker milleti demiştik. Ben olabilsin statı doğru söylemirəm ama mənasını söyleyeyim. 10 milyonluq bir orduyuz biz. Sadece 100 minlik ordu değil. Burada bir 10 milyonluq ordu var. Kadınlarıyla, kişileriyle. Bu anlamda hamımız bir yumrukla birleştik ve
Bu müharibə Azərbaycan xalqını birləşdirdi. Evet. Bu fond isə, bu fond isə Azərbaycan xalqına xidmət etmək üçün canını vermiş insanlarına, canını sözün əsl mənasında fəda vermiş insanlara, yəni ağrısını, güllə yarasını hiss eləməyən insanlar var. Mən baxıram videolar. Bəli. Və bunların heç bir yalan deyil. Ermənilərin yazdığı şeylər vardı ki, biz vururduq, onları vururduq, adam düşürdü yerə, bir dəqiqədən sonra qalxırdı üstümüzə gəlirdi. Elə bir zombidlər deyirdilər. Bu bilirsiniz zombiliyi deyil, bu vətən sevgisi. Bu birləşmə Allah Azərbaycana bu vahidliyi, bu düşüncə birliyini çox görməsin. Bunu da eləyən bir müdirlik zəkadır, bir doğru siyasətdir. Həm savaş alanında olan əskəri siyasət, əskəri maharət, həm də masa arxasında olan müdrik siyasətdir. Bəli. Bu siyasəti yürüdən insanın başında kənətlənməmiz çox önəmlidir və bu fond da ona xidmət edəcək. Cangir müəllim, təşəkkür edirik fikirlərinizi tamaşaçılarımızla bölüşdüyünüz üçün və bu fondun Himayəçilik Şurasının fəaliyyəti müddətində düşünürük ki, sizinlə mütəmadi olaraq əlaqə saxlayacağıq. İnşallah, çox sevinərəm. Əsasən, əlaqə saxlamağa sevinərəm, amma məndən bir gözəl yarar gəlsin. Onu istəyirəm. Təşəkkür edirik bir daha. Çox təşəkkür edirəm mən sizə. Mənə zaman ayırdınız. Təşəkkür edirəm. Qeyd edək ki, Prezident İlham Əliyevin dekabr ayının 8-də imzaladığı fərmana əsasən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu, yəni yaşad fondunun yaradılması həyata keçirildi və həmin fərmanla da fondun himayəçilik şurası təsis olundu və elə dünən himayəçilik şurasının ilk iclası keçirildi və doğrudan da düzgün qeyd olundu ki, bu fond əslində bütün dünyada yaşayan azərbaycanlıları birləşdirəcək, birləşdirən bir qurumdur. Bizim ümumiyyətlə bu tip fondlar, bu tip qurumlarla bağlı çox zəngin təcrübəmiz var. Bu da bizim millətimizin, bir də bizim xalqımızın zəngin ənənələrindən xəbər verir. Bizimlə bağlantıda Türkiyədə yaşayan soydaşımız, Azərbaycan Respublikasının xalq artisti, tanınmış rejissor, eyni zamanda Himayəçilik Şurasının üzvlərindən biri olan Cahangir Novruzov idi. Salamat qalın.